Azərbaycan vətəndaşı. Hayır, hayır, vətəndaşı. Azərbaycan sahibi və yəsləmi. Azərbaycan sahibi və yəsləmi. Haqlı olarkən. Haqlı olarkən. Vətənim Azərbaycana. Vətənim Azərbaycana. Vətənim xalqına. Vətənim xalqına. Sadiq olacaqmə. Sadiq olacaqmə. And içirə. And içirə. Təntəməli surətdə. Təntəməli surətdə. And içirə. And içirə. Azərbaycan Respublikasının müvafiqliyini. Azərbaycan onun suverenliğini, erazinin dövlüğünü, erazinin dövlüğünü, ve müstakilliğini, ve müstakilliğini, şerefle koruyacak, şerefle koruyacak, bundan ötürü, bundan ötürü, kanun ve canlı, kanun ve canlı, esirgemeyecek, esirgemeyecek, samimi, samimi, cesur, cesur, insan olacak, insan olacak, devlet sinini vermeyecek, devlet sinini vermeyecek, abin zaman ve yerin taleplerini, abin zaman ve yerin komandirlerin, komandirlerin, ve reislerin, ve reislerin, emirlerine, emirlerine, sözsüz tabi olacak, sözsüz tabi olacak, her bir şey vicdan verilecek, her bir şey vicdan verilecek, ecdadlarımızın her belirlerini, ecdadlarımızın her belirlerini, şerefle doğan, şerefle doğan, ve inşaat edilecek, ve inşaat edilecek, aralarında silah, aralarında silah, vatanın müdafiyesine başlayan, vatanın müdafiyesine başlayan, andımı pozisyon. Andımı pozisyon. Azərbaycan Respublikasının qanunlarının. Azərbaycan Respublikasının qanunlarının. Tam ciddiyyət üzrə. Tam ciddiyyət üzrə. Məsuliyyət daşımağa. Məsuliyyət daşımağa. Hazırım. Hazırım. Gördün, ha? Alman. Yoldaş Balkoletdar. 283 gənc əsgər hərbi andı qəbul etmişdir. Təlim bölüm komandiri başlığında bu dəyil. Azar. Azar. Beşinci sıra.